Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi münasibəti ilə Qəbələdə hərbiyə, hərbi vətənpərvərlik düşərgəsi açılıb. Asan Xidmət, Asan Könüllüləri Təşkilatı və Dövlət Sərhəd Xidmətinin birgə təşkil etdikləri bir həftəlik düşərgədə 100 gənc təlimlərdə iştirak edərək hərbi sirlərə yiyələnəcək. Əskər simulyasiya oyunu formasında qurulan düşərgə hərbi hissə və səhra şəraitində təşkil olunub və iştirakçılar bütün qida və gigiyenik vasitələrlə təmin olunur. Otel və ev şəraitindən fərqli, məişət şəraitli düşərgədə 9 regiondan olan ümumilikdə 100 asan könüllüsü iştirak edir. Düşərgə Azərbaycan Silahlı Qüvvələrinin 100 illik yubileyi münasibəti ilə təşkil olunub. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Dövlət Sərhəd Xidməti rəisinin müavini İlham Mehdiyev, Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayev, Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyəti və həmin dövrdə yaradılan silahlı qüvvələrdən danışıblar. Bu tədbirin çox böyük əhəmiyyəti var, xüsusilə də gənclər arasında hərbi vətənpərvərliyin, ümumiyyətlə vətənpərvərliyin ruhunun yüksəldilməsi, vətənpərvərliyin təbliği, təşviqatı baxımından könüllərimiz bir həftə ərzində tam hərbi rejimdə deməli yaşayacaqlar. Burada müxtəlif təlimlər olacaq və deməli 100 nəfərlik bir heyətdir və əsas vurğulamaq istədiyim məqam da budur ki, gənclərimizin çox böyük həvəsi var. Azərbaycanda bütün sahələrdə olduğu kimi hərbi sahədə də cənab prezidentimizin Ali Baş Komandanın apardığı uğurlu islahatlar, siyasət, təhsil, idman siyasəti hamısı ona gətirib çıxarır ki, bugün gəncliyimiz ordumuzla fəxr edir və ordunun bir parçası olmaq istəyir. Hərbiyə hərbi vətənpərvərlik düşərgəsinin iştirakçıları müxtəlif peşəkar hərbi təlimlərə də cəlb olunacaq. Taktiki, qaravul, atəş, topoqrafiya, komandir hazırlıqlarında iştirak edəcəklər. Bugünkü könüllərimiz gələcəyin əskərləridir və əskərin həyatını, əskərin yaşayışını, əskərin ölkəmiz üçün, sərhədlərimiz üçün, onun bütövlüyü üçün nələrdən keçdiyini burada canlı şahid olacaqlar. Əskərlərin həqiqətən olduğu məkanda ola bilmək, onlar 6 günümüzü onlar kimi hərbi rejimdə, hərbi geyimlərlə, onların ən azından nisbətdə biraz belə olsa keçirdiyi yaşayış tərzinə ola bilmək təbii ki, mənim üçün çox gözəl bir hissdir. Çünki həyatım boyu yaşaya bilməyəcəyim bir şeydir. Hərbiyə hərbi vətənpərvərlik düşərgəsi Asan Könüllülər Təşkilatı və Dövlət Sərhəd Xidmətinin hərbi simulyasiya formasında birgə təşkil etdiyi sayca ikinci yay düşərgəsidir. Novruz Səlimov, Sərxan Məmmədov, Natəvan Babayeva, Xəbərlər.